Facebook platformasında Nizami rayonunda yeni salınan məhəllədə ağacların susuzluqdan quruması ilə bağlı paylaşım edilib. RTV xəbər verir ki, bu barədə görüntüləri jurnalist Elmir Muradov paylaşıb. Görüntülərdə ağacların həqiqətən quruduğunu müşahidə etmək olur. Stat: Bura Nizami rayonu Bəhruz Nureyev 40 ünvanında bir ay əvvəl salınmış məhəllədir. Məhəlləyə yaşıllaşdırma idarəsindən bağban təyin edilmədiyi üçün ağacların əksəriyyəti susuzluqdan quruyub. Yaşıllıqların çoxu məhv olub. Bir sözlə, dövlətin pulu yenə kimlərsə tərəfindən havaya sovurulmaqdadır. 500 manat birinə maaş verməyin dərdindən 100 min manatdan çox pul xərclənmiş yeni salınan məhəllə bax belə məhv edilir. Heç bir aidiyyatı qurumun da vecinə deyil, deyə paylaşımda qeyd olunub.